Ramin Borçalı ifa elərə eləyər eləməz. Mənim mən deyirəm axı bir sürprizimiz var. Bir balaca bir qonağımız var. Eldar müəllim. Bilib ki bugün sizin doğum gününüzdür. Gözəl o qavalınla Babək Niftəliyevin tələbəsi ona gözəl bir qaval ad gününə hədiyyə eləyib və bizim balaca Mehdimiz sizin doğum gününüzü təbrik eləməyə gəlib. Deyirəm, gəl o Mehdini çağıraq, gecdir. O öz təbrikini eləsin. Atası da gözləyir, gec olmasın. Onun təbrikini eşidək, onu yola salaq. Dəyərli sənətkarımızı Mehdiyevi də salamlayıram mən. Allah var biləsin. Hə. Mehdi gəl görüm. Mehdi gəl. Mehdi gəl. Mehdi. Vəfa xanımın yanında əyləş. Mehdi al görüm bunu. Hələ bir otur. Otur Mehdi. Necəsən? Yaxşıyam, çox sağ olun. O biri mikrofonu ver. O birisi mikrofonu verək. Al bununla danış, onunla oxuyarsan. Mehdi. Mən əvvəlcə buradan Azərbaycan xalqımızı salamlayıram. Bizi izləyən tamaşaçılarımızı buradan salamlayıram. Və bizim dəyərli sənətkarımız Eldar Ələkbərovu buradan sizə təbrik edirəm. 100 il yaşayın, uzun ömür arzulayıram. Bəli. Mehdi, Mehdi, indi bax, gəlmisən təbrik eləməyə. Bax, özə bu Babək Niftəliyevin ustadının, müəlliminin təbrik hədiyyəsi də bu qaval. Mehdi, bax, mənə elə gəlir ki, sən boş dayanmırsan. Hətta eşitmişəm, qəşək mahnılar da oxuyursan, artıq hazırlamısan. Neçə mahnı hazırlamısan? Bu gün mahnı oxuyacam. Bizim böyük sənətkarımız Zeynəb Xanlı Arvadan bir mahnı oxuyacam inşallah. Yox, bu günü bilirik. Ümumiyyətlə neçə mahnı hazırlamısan? Bu yay tatilində bir 10-15 mahnı hazırlamışam. Maşallah. Kimlə işləmişsən? Evdə. Arada müəllimimlə WhatsApp-la səs yazıb edib, bəli, mən elə öyrənmişəm. Maşallah, maşallah, maşallah. İndi Mehdi, al, oradan yardım eləyək Mehdiyə, qoy qəşəng oxsun. Mehdi, neçə yaşın var? 10 yaşım var. Maşallah. Sən 20 yaşım var, yenə 10. Mən istəyərdim, buradan bir-iki adamı salamlayam. Mənim ustadım Respublikanın əməkdar artisti Babək Niftəliyevə təşəkkür edirəm. Mənə xalq mahnıları, muğamlar öyrədir və dəstək olur. Mən buradan Abşeron şəhərin təhsil şöbəsinin müdürü Nazir xanım Məmmədovaya təşəkkür edirəm mənə dəstək olduğu üçün. Xırdalan şəhəri 2 nömrəli orta məktəbin direktoru Adalet xanım Cəmalovaya təşəkkür edirəm. Hamısına təşəkkür edirəm ki, mənə dəstək olurlar. Çox sağ ol. İndi nə ifa edəcəm? Təbrik ki, dedin Zeynəb Xanlarovanın. Qonşu qız mahnısını. Hə, buyurun. Qafan lazım olacaq. Uşaqcan oynadım biz bir bağçada.
nəzəb zəhmətə könlüm saldı səni sevda bu qədər böhnətə könlüm Həsrət qoyub hicran səni bir söhbətə könlüm Nadanlara baş əymə əgər keçə həyatın Nadanlara baş əymə əgər keçə həyatın Dəyməz bu cahanın varı bir minnətə könlüm Aman ay əman, aman ay əman Ay zalamay Qəlbimin hədəmi sən idin Niyə məndən küsüb itirdin Yanıma gələrdin Hər məni görəndən Əlvan çiçəklərdən Dəstələri görəndən Onu yerimdən Alıb qaçardın Bu işdə küçardın Qomşu Soruşma nədir, xoş xatirədir, qonşuğum Xoş xatirədir, qonşuğum Xoş xatirədir, qonşuğum Ay, çox sağ ol. Bağışlayın, biraz yorulmuşam. Çünki mən bu gün Quba rayonundan gəldim, şəhid məclisi vardı. Ay, Allah. Mehdi, gəl səni öpüm. Mehdi, gəl səni öpüm, ay Mehdi, ay Mehdi. Allah səni qorusun, Allah səni qorusun. Bizim bu balaca Mehdi, 10 yaşlı Mehdi Həsənov, bizim xalq artistimiz, çox sevdiyimiz Zeynəb Xanlarovanın repertuarından gözəl bir, gözəl bir formada da ifa elədi. Sizi görün necə gözəl bir mahnı ilə təbrik elədi. Minnətdaram, ay Allah, böyük, ay Mehdi. Səni xoşbəxt böyük, səni Allah bəd nəzərdən qorusun, Mehdi. Uğurlar arzulayıram. Mehdini gözəl bir bizim alqışlarla yola salaq. Mehdi getsin, çünki Mehdi sabah dərsə gedəcək. Mehdi yuxusuz qalmasın. Ay, Vəfa xanım, ona yardım. Allah sənə gəlsin, Mehdi. Çox sağ ol, Mehdi. Gözəl sənə uğurlar arzulayıram, dərslərində müvəffəqiyyətlər arzulayıram. Yaxşı oxu, inşallah sən zaman gələcək. Sən artıq Azərbaycanımızın qəhrəman fəxrisən. Sən qəhrəmansan. Və yenə də İldar müəllimə... Çox sağ ol, çox sağ ol. Təbrik edirəm, 100 il yaşayın və sizə də Dilşat bibi təşəkkür edirəm. Çox sağ ol, çox sağ ol, çox sağ ol, rəyim mənim. Bir telefon bağlantımız var, alo.